Kızı Rübabə xanım isə atasının ölümünü, dünyasını dəyişməsini belə xatırlayır. Atam dünyasını xəstəxanada dəyişdi. Həmin gün babam bizə gəldi və dedi ki, sizi atanızın yanına aparacağım. Aldatdı bizi. Getdik xəstəxananın qarşısında, indiki kimi yadımdadır, Mikail Mirzə babama başsağlığı verəndə birdən-birə mənə elə gəldi ki, atamı Mikail Mirzə öldürdü. Uşaq qəlbim sarsıldı. O öz layihəsində Rübabə xanım qonaq kimi iştirak edə bilməsə də bizə öz təşəkkürünü bildirdi. Salamlayıram sizi, atamın adını andığınız üçün, xatirəsini əziz tutduğunuz üçün sizə təşəkkür edirəm. Verilişin müəlliflərinə, aparıcısına, verilişdə iştirak edən, atamla bağlı xatirələrini paylaşan bütün dostlarına, həmkarlarına öz dərin minnətdarlığımı bildirirəm. Telekanal rəhbərliyinə təşəkkür edirəm. İnsan anıldıqca yaşayır. Əgər atam bugün anılırsa, xatırlanırsa, dünyasının dəyişdiyi gündən 30 ildən çox vaxt keçməsinə baxmayaraq, hər doğum və anım günlərində haqqında verilişlər hazırlanırsa, məqalələr yazılırsa, dostları, həmkarları onunla bağlı xoş isti xatirələrini paylaşırsa, onun yaradıcılığına bugün də sevgi və rəğbətlə yanaşan, şəxsiyyətinə hörmət edən insanlar varsa, deməli atam da var, deməli atam da yaşayır. Onu yaşadan hər kəsə övladı olaraq öz dərin minnətdarlığımı bildirirəm. Hər birinizə sağ olun, var olun deyirəm.